İki nöqtədən neçə düz xətt keçirmək olar? İki nöqtədən? Baxır düz xətt necə keçirir də? Düz xətt, dümdüz. Əgər nöqtə bir dənə, məncə. Sonsuz, sonsuz olur da yəqin ki. İki nöqtədən? İki nöqtədirsə bir dənə düz xətt keçirir və salam. Bəs bir nöqtədən? Bir nöqtədən çox. Nə qədər çox nöqtədir? Əgər o nöqtə onun ortasındadırsa da, nöqtə başlanğıcıdırsa bir dənə keçirmək olar. Əgər o nöqtədən kəsicisə bir çox xətt keçirir. Düz bir dənə xətt keçiririk. Bəs birindən? Elə ondan da o kimi. Hələ bir dənə. Bəs birindən? Mən matematikam. İki nöqtə düz xəttin keçirməsi üçün lazım bunu bəs edir. Bəs birindən? Xeyr. Bir nöqtədən neçə düz xətt keçirmək olar? İstədiyin qədər keçirə bilərsən, ancaq onun düz xəttli olmasını təsdiq edə bilməzsən axı. İki nöqtədən keçən düz xətt hesab olunur. İki düz nöqtədən bir düz xətt. Bəs birindən? Bir nöqtədən çox. Məncə. Dəqiq? Nəmi dəqiq? Riyaziyyatı yaxşı oxuyursunuz? Pis oxumamışam, yaxşı oxumuşam. Valla bilmirəm, məktəb oxumamışam. Bəs birindən? Birindən elə bir dənə. Bir dənə, dəqiq? Nə bilim, yəqin kimdir. Bilmirəm. Bəs birindən? Bir. İki nöqtədən yalnız bir düz xətt keçirmək olur. Bəs birindən? Necə birini? Bir düz xətt, bir nöqtədən neçə düz xətt keçirmək olar? Bir nöqtədə? Bəli. Çoxlu sayda. Səndən sayda. Bəli. İki nöqtədə, ne sınayım? Biraz da fikirləşsəniz. Paruski də, biz qarşısını. Bizim kanal Azərbaycan dinlədi. Başı düşürəm. İki nöqtədə neçə də xətt keçirmək olar? Düz xətt, hə? Hopa, mumu, cədə dva. İki dənə. Bəs birindən? Bir nöqtədən? Bir nöqtədən. Yağın ki, bir xətt keçirmək olar. İki nöqtədən bir düz xətt. Bir düz xətt, bir dəqiqə dayanın, qaçmayın. İki nöqtədən yalnız bir düz xətt keçirmək olar. Bəs birindən? Birindən istənilən qədər. Ürən nə qədər istəyir o qədər? Təsdiqləyirsiniz cavabı? Hə. Variantlar deyin A, B, C, D. Variant yoxdur, sizin öz fikriniz lazımdır. İki nöqtədən istənilən düz xətt keçirmək olar. İki nöqtədən? Ürəyiniz nə qədər istəyir? Bəs birindən? Birindən elə ürəyiniz nə qədər yenə istəyir o qədər. Dəqiq, ikisindən də eyni cavab. Bəli. İki nöqtədən neçə düz xətt keçsin? İki nöqtədən neçə düz xətt keçmək olar? Bilmirsiniz, mənə kömək eləyin də, əsgər adamım. Çox çətin sualdır, biraz gərək fikirləşək. Fikirləşin biraz, vaxt var. Başqa sual tapmadı, buna qoyunlardan sual verir. İki nöqtədən. Buna heyvandan... 5 saniyə vaxtımız qaldı, vaxt qaldı. Buna heyvandan zatdan sual verir, nə qəqəç? Vaxt bitti cavabınız. Bir. Yalnız bir? Bəli. Bəs bir nöqtədən? İstənilən. 3 düz xətt keçirmək. 2 nöqtədən 3. Yox, 2. Mən savadım yoxdur. Biraz çətin sual oldu, bilirəm. Amma ki, məncə siz cavab verə biləcəksiniz. Çətin oldu, hə? Biraz da fikirləşin, bilərsiniz. Bilmirəm, vallahi. Bəs 1 nöqtədən? 2. 1 nöqtədən 2 düz xətt keçirmək. Düzdür. 2 nöqtədən 3 düz xətt keçirmək lazım. Bilmirəm. Təsəvvür edin, iki dənə nöqtədir. Neçə düz xətt keçirmək olar? Yan-yana nöqtələrdən, yoxsa necə? İstəyir yan-yana, istəyir uzaq-uzaq olsun. İstəyir arxaya-arxaya, fərq yox. İki nöqtədən. Neçə düz xətt keçirmək olar? Bir. Dəqiq? Dəqiq. Bəs bir nöqtədən? Ay, iki nöqtədən iki. Bir nöqtədən bir. Özürüzü təqdim edin. Əhmədov Elvin. Elvin, iki nöqtədən neçə düz xətt keçirmək olar? Yəni, istənilən qədər. Bəs bir nöqtədən? Bir nöqtədən də. İkisindən də sonsuz qədər. Riyaziyyatdan neçə almışsınız? Atistatda 4 almışam. Pul verib almışsınız? Xeyr. Dəqiq? Özüm də çalmışdım, məlum 4 elədim. Hə, xanım, bilmirsiniz? Sağ ol. Salam xanım. İki nöqtədən neçə düz xətt keçirmək olar? Belli? Paraşa davet. Salam xanım. Salam. İki nöqtədən neçə düz xətt keçirmək olar? Bilmirəm. Bəs birindən? Uduzuz, heyif ki, sağ ol. Yoxsa hədiyə verəcəkdir sizə. Ezonlarınızı cəngi göstərəksiniz. Neçə ay deyim 8 gün var?
Nisayda 28 Şubat fevral ayı. Yalnız fevral ayında. Dəqiq. O bizlərdə bəs neçə gün var? 31 gün var. 28-ci gün yoxdur o bizlərdə? Yox, yox. Neçə ayda 28 gün var? Bəli. O bir dənə aydır. O da fırlanır, dördülən biri olur, fevral ayıdır. Bəs o bir aylarda? Onların hamısında 30-31'dir. Fevralda 4 ildən bir olur deyəsən. Bəs o bir aylarda? 29. Hamısında var, çünki 28 hamısında. Yox. Hamısında. 28 yox hamısında var. Nə bilim valla. Bilmirəm. Aylarda bilmirəm. Yox, aylarda bilmirəm. Noyabr. Təkcə noyabr. Fevral ayında. Yalnız fevral ayı. Bəli. Bəs o bir aylar? Yox, bu aylarda yoxdur. Var, onlarda da var. Fevraldır. Türkçe fevral? Da, Türkçe fevral mi? 28 gündür. Kalan aylar 30-31. Ama hamısında var da 28 gün. Ha, hamında var. Hava tümünler, Graslov. Bunu deyirlər ki, Graslov da. Hansı aylarda fevralda? Yalnız fevralda. Bütün aylarda. Fevral. 28 gün var, fevral ayı. Bütün aylarda. Fevralda, fevralda. Bütün aylarda 28 gün var. Amma fevralda konkret 28-29 gün olur. Bir dəfə 28 olur, bir o birsə ildə 29 olur. Fevralda. Yalnız fevral ayında. Hamza. 28 gün var. Aferin olsun. 5. Hansı aylarda 28 gün var? 5. 5 hansı ay, neçəncə ay? Mən bilmirəm, bəlkə siz bilirsiniz, mən bilmirəm. Hansı aydır? 5-ci ay, yalan. May? May demək istədiniz? Yox. Yox. Bəs demək istədiniz? Mən biraz başa düşmürəm, nə ola bilsin? Siz deyirsiniz, mən başa düşmürəm. Biraz başa salın da mənim. Yaxşı, sualı təkrarlayıram. Hansı aylarda 28 gün var? Hansı aylarda 28 gün var? Mayda. Düzdür, sağ ol. Hamısında. Fevral, bir ayda. Yalnız bir ayda. Hə. Bütün aylarda. Oğlum, elə çəkməyirəm. Yox, kəsəcəyik, narahat olmayın siz. Sabah, sabah, sabah. Sabah saat 3-də. 15.00, bəli. Hansı qıl aldı orada bizi? Titi TV. Xanım bilmədi, 2 nöqtədən gedir. Fikirləşir xanım, incə alır. Xanım, 2 nöqtədən bir düz xəttə gedə bilərdi. Bir dənə gedə bilərdi. Amma bir nöqtədən... 2 nöqtədən, mən 2 dedim, xanım mənim çalışıb. 2 nöqtədən, yəni bir xəttə... Yadında saxla. 2 nöqtədən, bir düz xəttə gedə bilərdi. Amma bir nöqtədən istənilən düz xəttə gedə bilərdi. Sonsuz sayda. Mən göstərməyim, mən çıxım gedim. Xanımı göstərin. Oldu. Yaxşı, bəs hansı aylarda 28 gün var? Allah, yəni. 28 gün hansı ayda var? Qoy, mən gedim. Xanım.